Sual verilir ki, hansı idmanlarla məşğul olmaq olmaz? Yani idmanlar çox, növlər çoxdur. İnsan özündə faydalı olan birisi ilə məşğul olmalı və o da çox yox, yəni müəyyən qədər. Artıq lazım deyil. Və ona görə İbn-i Hüseymin Rahimeullah əzəllərini şirdənlərə, o məşq elətdirənlərə deyir ki, ondansa deyir, siz deyir, qəlbinizi məşq elətdir. İnsan daha çox qəlbini məşq elətdir. Çünki qəlb güclü olarsa, hər tərəf, həm dini tərəfdən yaxşıdır, həm də dünyavi tərəfdən. Ona görə İbn-i Qayyim Rahiməullah deyir ki, deyir, o rumlular o qədər cüssəli bədənləri ilə möminlərin qarşısında dura bilməndir. Bədənləri var idi, amma möminlər isə onlardan bədəncə cılız olsa belə, yəni güclü qəlbləri ilə deyir, onlara qalib gəldilər. Ona görə insan daha çox, yəni idman haram deyil, əlbət insan yəni müəyyən sağlam olması üçün məşğul olmasında bir problem yoxdur. Amma bir də var, insan ömrünün yarısını ona keçirməsi, yəni bu artıq mənasızdır. İnsan var, o qədər çalışır, bəlkə də saatlarla yeriyir ki, yəni xəstələnməsin, bir insult tutur, gedir. Ona görə insan hər şeyə düzgün yanaşmalıdır. Düzgün yanaşmalı, bu icazəlidir. Amma daha çox onun diqqət yetirəcəyi məsələ qəlbdir. Çünki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, İnne fil cəsədi mudğa, idə salahat salahal cəsəd kull. Əgər bədəndə bir ət parçası vardır, o sağlam olarsa bütün bədən sağlam olar. Və idə fəsədət fəsədəl cəsəd kullu, əgər o körlanarsa bütün bədən körlanar. Bilin və agə olun ki, o da qəlbdir.